Bakı Baş Gömrük İdarəsinin yeni inzibati binasının açılışı olub. Strukturuna 10 şöbə, 10 gömrük postu və 9 bölmə daxil olan idarədə təxminən 360 nəfər çalışır. Yeni inzibati binada malların elektron formada bəyan olunmasının həyata keçirilməsi üçün hər cür şərait yaradılıb. Burada bir pəncərə prinsipinin tətbiqi üçün bütün imkanlar yaradılıb. Yəni, burada ilk növbədə elektron bəyanatların təqdim etməsi, bir əməkdaş tərəfindən müvafiq gömür rəsmiləşdirilməsi və yaxud gömür nəzarəti mərhələlərinin həyata keçirilməsi və yükün buraxılışı ilə bağlı qərarın qəbul edilməsi. Gördüyünüz kimi, bu şərait biznes nümayəndələri üçün, ümumiyyətlə, iqtisadi operatorlar üçün tez bir zamanda həm elektron formada məlumatların təqdim etməsi və gömürüyün həyata keçirdiyi əməliyyatı haqqında məlumatların əldə edilməsidir. Burada müvafiq elektron köşklər, eyni zamanda elektron məlumat sistemləri, gömrük qanunverici haqqında məlumatlar cəmləşib və kompleks sürətdə hər hansı bir transaksiyanın üzrə gömrük əməliyyatdan həyata keçirilməsi üçün şərait yaradılmışdır. Bakı Baş Gömrük İdarəsinin yeni inzibati binası şəhərdən kənarda və terminallara yaxın ərazidə yerləşir ki, bu da gömrük rəsmiləşdirilməsinin daha tez vaxtda başa gəlməsinə hesablanıb. Bunun əhəmiyyəti əlbəttə ki, daha çox biznesə xidmət göstərir. Çünki biznes tərəfindən artıq müvafiq sənədlərin bir yerdən digər yerinə çatdırılmasına ehtiyac olmayacaq və yaxud gömrük orqanlarının hər hansı bir nəqliyyat vasitəsinin yoxlamasından ötəri bir nöqtədən digər yerə getməsinə ehtiyac olmayacaq və qısa zaman ərzində zəruri olan gömrük yoxlamalarının aparılması üçün Bakı Baş Gömrük İdarəsinin əməkdaşları bu cür yoxlamaları həyata keçirəcək. Fəaliyyətin daha səmərəli təşkili üçün müvafiq əməkdaşlıq layihələri çərçivəsində Dövlət Gömrük Komitəsinə texniki nəzarət vasitələri təqdim olunub. Amerika Birləşmiş Ştatlarının İxrac Nəzarəti və Sərhəd Təhlükəsizlik Proqramı çərçivəsində bir sıra avadanlıqlar verilib. Eyni zamanda Atom Enerjisi və Beynəlxalq Agentliyi ilə bizim bərabər layihəmiz əsasında radioloji nəzarətin həyata keçirilməsi üçün verilən texniki vasitələrdir. Həmin texniki vasitələr eyni zamanda laborator müayinələrinin aparılması üçün də istifadə olunacaqlar. Biz bu keçid məntəqələrində bu avadanlıqları istifadə edəcəyik, eyni zamanda Bakı Baş Gömrük İdarəsində. Gömrük sistemində islahatların davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncamın icrası ilə əlaqədar Dövlət Gömrük Komitəsi, həmçinin Bakı Baş Gömrük İdarəsi müəyyən tədbirlər həyata keçirib. Nəticədə sahibkarlarla gömrük əməkdaşlarının təması minimuma endirilib, şəffaflıq təmin edilib. Orxan Məmmədov, Rüfət Ələkbərov, CBC.